Hər vaxtınız xeyir olsun. Bugün Eksportantım layihəsində siz güləşin ən maraqlı simalarından biri ilə daha yaxından tanış olacaqsınız. O kimdir? O zaman Eksportantım layihəsini daha yaxından izləməyi unutmayın. O, 1987-ci il 7 mayda Bakıda anadan olub. İdmana 12 yaşından başlayan Rövşən Bayramov 2 qat Avropa çempionudur. O deyir ki, idman ölkəmizi dünyaya tanıtmaq üçün ən yaxşı vasitədir. Hər vaxtınız xeyir olsun Rövşən, necəsiz? Sağ olun, yaxşı olasın. Bildiyiniz kimi bugün Eksportantım layihəsinin çəkilişidir və bugün qonağımız sizsiz. Bugün sizi daha yaxından tanımağa çalışacaq. Çünki izləyicilərimiz, demək olar, sizi sevənlər daha çox, məsələn, gənclər var, yeni yetmələr var. Sizin məşqinizə, idmanınıza, ümumiyyətlə kariyerinizə baxıb, bax, həvəsə gəlib məşq eləyənlər var. Məşq prosesləri, bax, hər gün necə keçir? Mən hal-hazırda elə də güclü məşqlər keçirmirəm, çünki hal-hazırda mən biraz istirahat edirəm. Mən çinimdə zədə olduğuna görə demək olar ki, tam məşq eləmirəm. Ona görə də ki, tam məşq eləmədiyimə görə arada gəlib fitnesləndə məşğul oluruq bərpa üçün. Çinimdə zədə olduğuna görə çox vaxt bərpa üstündə işləyirəm. Bax, fitnesə necə gündə neçə dəfə, məşqdən ayrı məşq edirsiniz də bunu, yəni fitnesə məşq edirsiniz? Bəli, əlbəttə, məşq ayrı proqramdır və ondan əlavə həkimlərin və fizioterapevtlərimizin məsləhətindən gəl bəzi hərəkətləri fitnes salonlarında edirik. 12 yaşından başlamışsınız, indiyə kimi məşğulsunuz. Bax, bunun sonunda nə anlayırsınız? Yəni, nə eləmişəm mən bunu neçə idi? İlk öncə idmana tezə gələndə bir uşaqlığı vaxtı bir oynamaq fikrinə, məqsədi ilə gəlirdim. Amma illər keçdikcə məşqçilərin üzərində işlədikləri üçün gördüm ki, onların da marağı var, öz marağım da artır. Demək olar ki, bu çevrildi bir professional nöqtəyi nəzərdən baxmağa başladım. Rövşən, bax, güləş deyərkən hər birimiz o qədim adət ənənə yada düşür. Məsələn, son illər bunu nədənsə hiss eləmək olmur. Yəni, səbəb nədir? Heç bunu düşünmüşsünüz yoxsa? İllər keçdikcə hər şey müasirləşir və bizim idman növümüzdə müasirləşdi. Əlbəttə, əvvəllər demək olar ki, qədimdə heç vaxt yox idi. Kim nə qədər güləşə bilir, güləşirdi son nəfəsinə qədər. Amma indi müasir dövr olduğuna görə qaydalar değişilir. Hər idmançının həyatında unutmadığı bir döyüşü olur ki, onu unutmur və o deyərdim ki, pis tərəfdən. Yaddaşında uduzmaq mı qalır, qələbə qazanmamaq mı qalır, nə isə bir şey. Demək olar ki, bütün döyüşlərim yadımdadır. Ən əsas döyüşüm, demək olar ki, 2011-ci ildə dünya çempionatı. Çünki mən 2009-da, demək olar ki, güləşdən uzaqlaşmaq istəyirdim. Sağ olsun dostlar, tanışlar, mənə yenidən qaytardılar güləşə və 2011-in, demək olar ki, mart ayında yavaş-yavaş məşqlərə başladım və o vaxtı Fərd Mansurov idi bizdə yığma komandanın baş məşqçisi. Biz də Heydər Əliyevin xatirəsinə Grand Prix turnir keçirdi və demişdi ki, əgər bu kim burada qalib gəlsə, onu da dünya çempionatına qoyacam güləşməyə. Və elə oldu ki, 2011-də mən həmin turnirin qalibi oldum və həmin ildə də İstanbulda keçirilən dünya çempionatını çempion oldum. Əvvəllər deyərdik ki, bir çox idmançılar qidaya daha diqqətlə fikir verirdilər. Amma deyərdim, son illər nədənsə bu heç ciddi şəkildə riayət eləmir idmançılar. O baxır, hansı idmançıya aiddir də, o qidasına, qidaya riayət eləyir, qidasına ya riayət eləmir. Əgər kim nəticə vermək istəyirsə, məcbur özü dözməlidir və o hər bir qidanı yeməməlidir. Bu yaxınlarda hər hansı bir yarış varmı, yoxsa ancaq İslam oyunlarına hazırlaşırsınız? Yarışlar var. İslam oyunlardan qabaq turnirlər olacaq, seçmə turnirlər və oradan seçicilə idmançıları, hansı idmançılar iştirak edəcək İslam oyunlarında. Rövşən, deməli, bizdə Eksportantım layihəsinin özünü tanıt rubrikamız var. Orada hər bir idmançımız bir bacarığını göstərir. Bugün siz nə bacarırsınız, biz onu görəcəyik, amma bilmirik necə bacaracaqsınız. Yəqin ki, bizim üçün çay dəmləyəcəksiniz. Thank you.
Rövşən, dəmlədiyiniz çay çox yaxşı olmasa da, amma biz sizə eksportdan kiçik bir hədiyyə verəcəyik. Buyurun, bu sizin hədiyyə və idmanda, məşqdə, yarışda uğurlar arzulayırıq sizə. Sağ olun, siz də çox sağ olun ki, mənə dəvət elədiniz bu verişə, sizə də uğurlar. Bugün eksport tanıtım layihəsində biz güləşin deyərdik ki, siması olan Rövşən Bayramovu yaxından tanıdıq. Gələn dəfə isə sən ola bilərsən, o zaman təllədin sən, eksport iç.